Salam dostlar, Webgen kanalına hoş geldiniz. Mən buramam və bugün sizlərlə birlikdə nə edəcəyik? Bugünkü videoda sizlərlə birlikdə. Dostlar, bugün 1 manat 50 qəpiklik bir sınırımız var. Və bu sınırla biz bir dəqiqə. Və bu sınırla biz ən qəşəng, ən dadlı qamburger düzəldəcəyik. Nə isə videoya keçək. Hadouken! Burada bir dənə dönər çörəyi var dostlar, 10 qəpiklikdən. Bir dənə yonmuş pomidor, bir dənə xiyar. Burada xama var. İstəsəz mayonez də edə bilərsiniz, ancaq mən xama işlətmək istədim. Bir də burada hal-hazırda qaynayan bir dənə sosiska var. Yəni siz qaynatmasanız da var, ancaq qaynatsanız daha tövsiyəlidir. Kabası falan da alıb işlədə bilərsiniz. Manatlıq bir pul vahidim olduğu üçün təkcə bununla elədim. Ancaq siz əgər 10 manat, 5 manat falanınız varsa, ət eləyə bilərsiniz. Yəni, daha mümkün pulunuz varsa, eləyə bilərsiniz. İlk öncə, dostlar, donar çörəyimizi qəşəncənə kəsirik və xamamızı qaşıqla, qaşıq yardımı ilə içinə sürtürük. Gördüyünüz kimi. Siz mayonez eləyə bilərsiniz. Yəni, mayonez daha asandır. Mayonezi bıçaqla eləyirsiniz. Bu, sadəcə biraz qatı olduğu üçün belə çıxır. Yəni, qaşıqla eləyirsiniz daha yaxşıdır xamada. Və ucuz başa gəlir. Sonra xiyarları gördüyünüz kimi gördüyünüz kimi dostlar belə kəsirik. Pomidordadır sıra. Bir də dostlar burada bizim ketçupumuz var. Bunu da işlədəcəyik. İstəsəz siz işlədməz də. Olar ancaq biz işlədirik. Ancaq dostlar, sizin damaq zövqünüzü bilmirəm. Mənim damaq zövqümdə adi ketçupla pomidoru çox xoşlayıram yeməyi. Onun üçün mən bir rəsmişəm. Bir rəsmiş sosiskanı kəsirik. Və çörəyin arasına qoyuruq. Mayonezli var ya da xamalı çörəyin. Eyni zamanda ketçupu sonradan tökəcəyik. Pomidoru və xiyarı da üstünə əlavə edirik. Yalnız bizim sosiskadan tüstülər çıxır. Bir də dostlar, bunun üstünə gördüyünüz kimi ketçup əlavə edəcəyik. Səsi başqa şeyin səsini oxşadı, ancaq ondan deyil. Nəysə. Bir də dostlar, bunu əlavə edim ki, bunu tam 1 manata düzəlmək olur. Ayranla bir yerdə 1.70 və ya da 1.50 arası. Yəni, demək olar ki, gedib bahalı yerlərdən dönər almaqdansa, bu daha yaxşıdır. Həm də evdə istədiyiniz qədər xiyar, pomidor falan qoya bilirsiniz. Ancaq bir də pis şey var ki, bunun. Mən xama qoymuşam və mayonez... Mayonezdə özəl duzlar olduğu üçün duzsuzdur bu. Ancaq siz mayonez vursaz və ya da mənim kimi ketçup falan qoysaz, o duzdadır, süper olar, əla olar. Bayaq mən dadmışdım, video alınmayıb, kamera sağ olsun. Ancaq yenə eləyəcəm, yəni dadına baxım sizlər üçün. Nəsə? Əladım. Bunun menyunun hal-hazırda bütün açıqlaması videonun açıqlamasında var. Və daha çox belə video istəyirsinizsə, mən qazmanı unutmayın. Bugünlük bu qədər, özünüzə yaxşı baxın. Bye-bye. Nəsə dostlar, bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Daha çox belə video istəyirsinizsə, like etməyi, kanalımıza abunə olmağı və şərhlər qismində şərhinizi yazmağı unutmayın. Hamınızın şərhinizi oxuyacam. Görək, kim nə şərh yazıb.